Yaxın Şərqdə baş verənlər bu gündə dünyanın diqqət mərkəzində olub. İsrailin son hərbi əməliyyatı başlanandan qəzzazolağa ən güclü bombardmana məruz qalıb. BBC-nin yaydığı məlumata görə hava hücumlarına davam edən e, İsrail qəzzalıları evlərini tərk etməyə çağırır. Ən son məlumatlara görə qəzanın şərqində 50-dən çox adam həlak olub. Şahidlərin sözlərinə görə meytlər küçələrdə qalmaqdadır. Əməliyyatın gücləndirildiyinin elan etdikdən bir neçə saat sonra İsrail 2 saat tərzində həm antar dəhlizin yaradılmasına razılıq vermişdi lakin atəşkəs elan olunundudan təxminən 1 saat sonra atışma səsləri yenidən eşidilməyə başlayıb. Bu gün səhər saatlarında baş verən şiddətli atışmadan sonra İsrail tərəfi 2 saatlıq humanitar atəşkəs elan etmişdi. Hakimdir sərkeşəndən sonra bu atəşkəs pozuldu. İsrail tərəfi Həmas qruplaşmasının atəşkəsi əməl etmədiyini bildirib. Şiddətlənən atışmada Qəzza şəhərinin müxtəlif bölgələri raket atəşinə məruz qalıb. Fələstin döyənlərin sayı isə 380 nəfərə çatıb. İsrail tərəfdən isə 5 nəfərin 3 hərbiçi və 2 dinc sakinin həlak olduğu deyilir. Qəzzə şəhər ətrafında yaşayan yüzlərlə sakin yaşayış yerləri tərk etməli olub. Şahidlər çoxlu sayda ölü və yaralının olduğunu deyirlər. Ölənlər arasında Həmas qruplaşmasının liderlərindən birinin oğlu, gəlini və iki nəvəsinin olduğu deyilir. Həmas üzvləri də İsrailin atəşinə raket zərbələrlə cavab verdiklərini təsdiqləyib. Qəzzə qruplaşması döyüşlər zamanı keçirilən İsrail ordusuna məxsus silah sürətini nümayiş etdirən görüntülər yayımlayıb. Məlumata görə bir qrup silahlı İsrail ordusunun formasını geyinərək yerli Dövlətlər vasitəsilə Cənubi İsrail ərazisinə daxil olmağa cəhd göstərib. İsrail ordusu da gecə saatlarında tərəflər arasında döyüşlərin getdiyini təsdiqləyib.